özüm məni dəfn edəkinə, ya Əli. Həzrət Əli, İmam Həsən, İmam Hüseyn. Su tökürlər, harada görsənim belə bir məzlumiyyət. Cənazə olanda deyərlər, uşaqlar ayrılın cənazədən. Amma gör, Həzrət-i Əli nə qədər məzlumdur ki, heç kimi yox idi Əl-Əl-Əsəlamın. Uşaqlar su tökür, Əl-Əl-Əsəlam xanım Fatimiyyə Zəhrə paltar üstə qusul verir. Bəli, əzizlər, xanım Fatimiyyə Zəhrəni gecənin bir yarısında dəfn edirlər. Və Həzrət Əl-Əl-Əsəlam Peyğəmbər cəmanı salavat edir. Allah! Həzrət Əl-Əl-Əsəlam neçidən işarələr qoydu ki, bilinməsin xanımın qəbri hansıdır. Bu işarələri qoydu Əl-Əl-Əsəlam səhər oldu. Bu söhbəti danışmaqda məqsədim var mənim. Səhərsi oldu, bu məlumdan xəbər tutdular ki, xanım Zəhra dünyadan gedib və dəfn olunur. Xanım Fatimiyyə Zəhra inqilabçı bir xanımdır. Xanım Fatimiyyə Zəhra onları elədiyini elədi. Deyəcəm nə elədi onlar üçün. Xanım Fatimiyyə Zəhra dəfn olundu. Bunlar səhər sudurlar ki, xanım Zəhra dünyadan gedib və dəfn olunur. Göstəriş verdilər ki, xanım Zəhranı qəbirdən çıxmalıdır və bizim iştirakımızla xanım Fatimiyyə Zəhraya namaz qılınmalıdır və dəfn olunmalıdır. Bu cür bir şey əl atdılar bunlar. Həzrət Əl-Əl-Əsəlama söz gəldi çatdı. Həzrət Əlinin bir dənə sarı əbası var idi. O sarı əbasını Həzrəti Əli çətin vaxtı giyinərdi. Muharib vaxtı giyinərdi, döyüş vaxtı giyinərdi. Ağa sarı əbasını giyindi. Zülfüqarını çıxartdı. Əlinin zülfüqarı qınından çıxdı. Götürdü Öməri. Vırdı kürəni, qoydu dizinin altına. Dedi Ömər, and ola Allah ki, Peyğəmbərin vəsiyyəti var ki, ya Əli səbr elə gilə. Əgər Peyğəmbərin vəsiyyəti olmasaydı, bu qılın sən də ıslardı. Heyb ki, Peyğəmə vəsib ya Ali səhv edilə gilər. Dövzü ilə. Bu müsibədə sən dövzü ilə. Və Həzrət Əli buyurdu ki, əgər kim bu işə qalxsa, Mədinəli qanını boyuyor. Özü and işlər Əl-Əsəlam. Bunlar bilirlər ki, Həzrət Əl-Əsəlam boş-boşda and içməz. Həzrət Əliyəyə bir sözü deyirsə, mən onu eləyəm. Bu işdən bunlar əl çəkdilər, eləmədilər bir şey. Xanım Fatimiyyə Zəhranın o vaxtdan indiyə də qəbir gizlidir. Bilin bir haradır. Həccə gedəndə, gedirlər, bəqini ziyarət edirlər. Ehtimal budur ki, bəqi qəbir sandır. Ehtimal budur ki, Peyğəmbərin bəndərin əsli asılıdır. Ehtimal budur. Bilin bir haradır. Onun yerini imamcıma alır. Bundan qalan heç şey bilmir. Niyə görə xanım Fatimiyyə Zəhran qəbri gizlidir? Xanım Fatimiyyə Zəhranın qəbrinin gizlin qalmasının əsas səbəblərindən biri budur ki, bunlar özlərini imam kimi qələmə verdilər ki, biz imam. Bunlar özlərini, yəni üç dənə xəlifə ondan sonrakilər, əmir-əl-möminin kimi özlərini qələmə verdilər bunlar. İslam tarixinə araşdırma aparanda ki, insanlar İslam tarixini başlasınlar araşdırmağa, görənlə Peyğəmbərin bir qızı var idi. Bu qızı nəyə görə 18 yaşında dünyadan getdi, öz atasından 70 gün sonra? Və niyə görə bunun qəbri gizlindir? Bu niyələr araşdırıldıqca əsl həqiqətdə nə olacaq? Üzə çıxacaq. Ona görə xanım Fatimiyyə Zəhra buyurdu ki, ya Əli, məni gecə vaxtı dəfn verginə, mənim qəbrim gizlin qalsın. Bunların saxtakarlıqları ortaya çıxsın deyənə xanım Zəhra vəsiyyət elədi. Bəli, əzizlər, bir dənə sünni alimi ilə bir dənə şiyi alimi bəhs eləməyə qərara gəldilər. Bəhs edir eləyək. Yey təyin edirlər. Şiyi alimi öz şagirdini göndərdik, get, ona bir dənə sual ver yenə. Əgər bu sualın cavabını versə və bir hal, gələk bəhs edir. Verə bilməsəni, verə bilməyir.
sualla gönder tələbəsini qarşısına. Ki, aparsın onu evinə. Tələbə gəldi dedi ki, ağa bir dənə sual göndərib səhidən. Bu sualın cavabını ver, bəhs edin. Sual nədə ibarətdir? Sual bundan ibarətdir ki, niyə görə Peyğəmbərin qızının cənazəsində sizin imam dedikləri iştirak edirlər? Niyə görə Peyğəmbərin qızı gecə vaxt dəfn olunur? Niyə vaxtı, niyə görə o qəbri gizlindir? Onun qəbrinin gizlin olmaq səbəbini, onun gecə vaxt dəfn olunmaq səbəbini deyir, oturaq bəhsini. Deyir, həmin o sünnə alimi daldalıq edir. Bax, xanım Fatıma-i Zəhranın qəbrinin gizli qalma səbəbi budur. Həmin bu mələşi Nəcəfi itizad edir Allaha ki, ilahi və Rəbbi, biz xanım Fatıma-i Zəhranı ziyarət eləməkdən biz məhrumuq. Bilmirik qəbri haradadır. Dünyada bu şeydən məhrumuq. Biz nəyə yatıb yuxusuna gəlib ki, get İmam Rıza əleyhissalamın bacısı xanım Fatıma-i Zəhranı ziyarət elə, Allah Taala xanım Fatıma-i Zəhranın ziyarətə sağlıq yazarsan. Söhbətin uzanması səbəbidir. Allah Taala düzdür ki, xanım Fatıma-i Zəhranın qəbri gizlin, o da mübarizədir. Xanım qəbrinin gizlin qalması ilə bu gün dolanı mübarizə aparır öz yerində. Amma şiyələri məhrum eləməyib Allah Taala. Şiyələri məhrum eləməyib fəzilətdən. Şiyələrə deyir ki, gedin, xanım Fatıma-i Məsuməni ziyarət eləyiz, Allah Taala sizə xanım Fatıma-i Zəhranı, Peyğəmbərin qızını ziyarət eləsəydi, nə qədər savab verərdisə, o ziyarət həmin savabı Allah neyini yər? Verər bizə. Allaha çox şükürlər olsun ki, Allah Taala bu neyməti, Allah Taala bu əzəməti bizlərə nəsib edir. Hansı vaxt? İmam Rıza əleyhissalamın şəhadət gününün vaxtında Allah bizə nəsib edir. Öz bacısının ziyarətini. Çox sevindi xanım Fatıma-i Məsuməni. Çox sevindi. Xanım Fatıma-i Məsumə İmam Rıza üçün gedirdi. İmam Rıza əleyhissalam ki, Tuseyni namı göndərdi xanım Fatıma-i Məsuməni. Mən burada təkəm. Gəl mənim yanıma. Xanım Fatıma-i Məsumə yola çıxdı. Sara adlı bir məntəqədə eşitdi ki, qardaşı şəhid olmazdı. Təsirə düşdü. Gəldi burada bir dənə ev vardı. Beytunlu. Yani otelimizin yanında olur. Qismət olsa, gedib buranı ziyarət edəyərik. Xanım Fatıma-i Məsumə qaldığı ev. Xanım Fatıma-i Məsumə'nin ibadət edildiyi ev. Bir 10 gün yaşayır orada, o da dünyadan gedir, götürür orada xanımı dəfn edirlər. Allah ziyarətlərimizi qəbul etsin inşallah. Xanımın ziyarətinə gedəndə müstəhəb idi ki, 34 dəfə Allahu Əkbər, xanım Fatıma-i Zəhra zikridir. 33 dəfə Əlhəmdülillah, 33 dəfə Subhanallah deyək xanımın ziyarətində. Əgər kim bacarırsa ziyarət namazını oxusun xanımın. Kürükət ziyarət namazı qılsın xanım üçün və iltiması dua eləyənlər üçün. Bu qar Allahın rəhmətidir, Allahın məğfirətidir. Nə badə biz bir söz deyək ki, bəli, vaxt axtıyanlara. Bu Allahın məsləhətidir, Allahın məşiyyətidir. Allah özü bilən məsləhətdir. İmam-ı zaman ağanın səlamatçılığına və təcili zuhuruna, ağanın bizlərdən razı və xoşluq olmasından ötürü Peyğəmbər cavabına üç dəfə gözəl salavat edir. Peyğəmbər cəmalına xəstələrimiz var, xəstələrimizin şəfaatı olmalarına, xəstəliklərimizin şəfaatı olmalarına tə salavat edirəm.
yaşlı ruhşa salavat hediye eder. Allah kabul etsin, Allah hazır etsin.